Leylam, studentsələr, hə? Hə, bəli. Oxu, oxu. Oxu olarsa Profesor Azaddan. Heyf dörülər səni. Adamı örmət eləyirlər, hə? Necədir sən üçün, hə? Əla. Darara didara darara didara. Oxuyub nə oldu sən qədəş? Tarixçi olacaq. Tarixçi. Oxu, oxu. Bilirsən, mən öləm. Əsas odur ki, kişi necə deyərlər, gerək daşdan pul çıxarsın. Sən öl, canım üçün. Bir dəfə yolla yeyirəm. Atam da yanımda. Ha? Diyan, diyan, diyan. Tarix budur, student qədəş. Sağ ol, Mustafa.